Rusiyada miqrantların saxta nikahlarına, atalıq və analığa qarşı mübarizəni nəzərdə tutan qanun qəbul edilib. İTV-nin Moskva müxbiri xəbər verir ki, Dövlət Dumasının sadələşdirilmiş qaydada müvəqqəti yaşamaq icazəsi almaq üçün Rusiya Federasiyası vətəndaşı ilə evliliyin minimum 3 illik müddətini müəyyən edən qanun qəbul edib. Yeni qanuna görə müvəqqəti yaşamaq icazəsi Rusiyada daimi yaşayan Rusiya Federasiyasının vətəndaşı ilə ən azı 3 il evli olan və ya ümumi övladı olan Rusiya vətəndaşı ilə evli olan əcnəbiyə verilə bilər. Beləliklə, bundan sonra kvotadan kənar Rusiyada müvəqqəti yaşamaq icazəsini və vidna jitelstvonu nikah və övladlığa götürmə tarixindən 3 ildən gec olmayaraq almaq mümkün olacaq.